Əgər siz peşəkar idmandasınızsa, mütləq bu videonu izləməlisiniz. Əziz idmançılar və məşqçilər. Biz müəyyən hallarda eşidirik ki, müəyyən idmançılarda doping aşkar edilib və onlara müəyyən sanksiyalar tətbiq edilib. Bunun nəticəsində də onların əldə etdiyi nəticələr ləğv edilib və müəyyən müddət ərzində idmandan uzaqlaşdırılıb. Bəs biz bu tələyə düşməmək üçün özümüzü necə sığortalamalıyıq? Ümumiyyətlə, doping nədir? Doping, süni yolla idmançıda iş görmə qabiliyyətinin yüksəldilməsi üçün istifadə olunan vasitələrdir. Farmakoloji təsirinə görə dopinglər 5 sinifə bölünür. 1-ci, psixostimulyatorlar. Bunlara aiddir amfetamin, efedrin, kafein, kokain və s. 2-ci, narkotik vasitələr. Bunlara aiddir morfin, promedol, fentanil və s. 3-cü kateqoriya anabolik steroidlərdir ki, bunlardan daha çox bodybuilding və powerlifting idmanında daha çox istifadə olunur. Bunlara əsasən aiddir testosteron və onun törəmələri, retabolit, metan, androdiol və s. 4-cü kateqoriya beta blokatorlardır ki, bunlara da aiddir anaprimin, propranolol, oksprenolol, nadolol, atenolol və s. 5-ci və sonuncu kateqoriya isə diuretiklər aiddir. Bunlardan isə daha çox tək mübarizlik idman növlərində istifadə olunur. Əsasən yarış öncəsi çəkinin aşağı salınması üçün. Bunlara da əsasən aiddir novrit, tixloteazid, murosemid, klopamid, diakarb, veroşpiron və s. Dopinglər bioloji fəal maddələr olub, əsasən heyvanlardan və bitkilərdən alınır və süni şəkildə sintez olunur. Bir şey də qeyd edim ki, bütün idmançılar dopingi bilərəkdən qəbul etmir. Bəzən qrip, soyuq dəymə kimi hallarda idmançı bilməyərəkdən onlar əleyhinə müəyyən preparatlardan, dərmanlardan istifadə edir və təəssüf ki, onun bilməməsi nəticəsində həmin dərmanların tərkibində doping tərkibli maddələr olur ki, onun nəticəsində də gələcəkdə həmin idmança müəyyən sanksiyalar tətbiq oluna bilir və müəyyən müddət ərzində idmandan kənarlaşdırıla bilir. Biz dopinglər haqqında ümumi məlumat verdikdə ilk öncə bilməli ki, doping nə deməkdir? Doping biz araşdırma verdikdə qadağan olunmuş maddələrin istifadəsi və yaxud da digər hansısa qayda pozuntuları və s. bu kimi maddələrlə, bu kimi nüanslarla qarşılaşacağıq. Ancaq ilk öncə onu bilmək lazımdır ki, Ümumdünya Antidoping Agentliyinin məcəlləsində, yəni bu qeyd olunub ki, doping qadağan olunmuş bir neçə antidoping qayda pozuntusu halı baş verməsidir. Yığma komandalarda, məşqçilərdə, həkimlərdə mütəmadi olaraq yəni təlimatlandırılır ki, dopinglə mübarizədə idmançılarda hər hansı bir antidoping qayda pozuntusu çıxmasın. Ümumilikdə 10 biz elementi göstərə bilərik. Yenilikcə, yəni VADA-ya əsasən artıq yanvar ayından 11-ci bir hal, hədə-qorxu halı da əlavə olunmuşdu antidoping qayda pozuntusunun siyahısına. Beləliklə 11 hal artıq nəzərimizdə var. Ümumiyyətlə, idmançılar dopingi preparatlarda necə təyin etməlidir? Bunun üçün hər hansı bir alternativ yollar varmı? İlk öncə biz bilməliyik ki, antidoping qayda pozuntularında, yəni qadağan olunmuş siyahı başa düşdüyümə qədər maraqlıdırsa, yəni biz bilməliyik ki, hər hansı bir maddə necə ola bilər ki, həmin siyahıya daxil olur. Biz ilk öncə bunları bilməliyik və nəyə əsasən olur. Həmin maddə idmançıda hər hansı bir performans artırırsa, 3 halda biz bunu qarşılarıq. Həmin maddə idmançıda hər hansı bir performans artırıcı qüvvəyə malikdirsə, idmançının sağlamına zərərdirsə və idman ruhuna ziddirsə. Yəni bu 3 şərti qarşılayan dərman vasitəsi, preparat və yaxud da hər hansı bir maddə artıq bu preparat qadağan olunmuş siyahıya daxil olur və antidoping qayda pozuntusu kimi qeydə alınır. Dərman qəbulu zamanı həmin yığma komandanın həkimi, məşqçisi ilə, yəni əsasən həkimi ilə məsləhətləşmək lazımdır.
qeyd edirik ki, qadağan olunmuş preparat tapıldıqda həm məşqçisi, həm həkimi artıq burada məsuliyyət daşıyır idmançıdan əlavə. Düzdür, əsas məsuliyyət yəni idmançının üzərindədir, ancaq orada da müəyyən bir rol ola bilər ki, istifadəsinə cəhdi və yaxud təklif əsaslı səbəblər ola bilər. Qaldı ki, istifadə olunan dərmanların siyahısına yenə də hər ilin yanvar ayında Antidoping Agentliyinin səhifəsində biz bu dərman preparatları tanış ola bilərik ki, hansı preparatlar qadağan olmuş siyahıya daxildir. Yəni bu müxtəlif preparatlar ola bilər. Adi ağrı kəsicidən tutmuş, qızdırma salıcı dərmana qədər. Bunların da hər hansı bir təsiri var ki, bu maddələr, bu preparatlar həmin siyahıya daxildir. Tutalım ki, idmançı bilməyərəkdən hər hansı bir doping tərkibli preparat qəbul edib. Sonradan məlumatı olduqda və adiyyatı agentliyə məlumat verdikdə hər hansı bir güzəş tətbiq oluna bilərmi? Hər hansı bir idmançı yaşından asılı olmayaraq, yəni dərman qəbul edirsə bilərəkdən, bilməyərəkdən, bu onun öz şəxsi məsuliyyətinə aid olunur. Burada məsləhətləşmək lazımdır, yəni ən azından məşqçisindən, həkimindən və s. və s. Bilməməsi, qeyd etdiyim kimi, hər il bu siyahı təzələnir, ora əlavələr və yaxud da müəyyən çıxarışlar daxil olur. O siyahı daimi olaraq nəzərdə saxlamaq lazımdır. Əgər idmançı müxtəlif əməliyyat ola bilər, zədə almış ola bilər, bu kimi hallarda dərman qəbulu vacibdirsə, həkim tərəfindən dərman qəbulu məsləhət görülübsə və yazılıbsa, idmançı terapevtik istifadə istisnalar komitəsinə bildiriş verməlidir. Yəni, özü doldurma ərizə formasında yazıb bildiriş göndərməlidir. Yalnız həmin bildirişdən cavab aldıqdan sonra araşdırmalar nəticəsində aydın olur ki, idmançıya tətbiq olunan, yəni lazım gələcək preparatlar necə istifadə oluna bilər. Yalnız terapevtik istifadə istisnalar komitəsinin icazəsi ilə, yəni onların qoyduğu doza, onların qoyduğu miqdardan istifadə olunmaq şərti ilə, əgər idmançıda hər hansı bir qayda pozuntusu üçün doping test keçirirlərsə, o zaman heç bir sanksiya tətbiq olunmur idmançılara. Yəni bu nüansı xüsusi qeyd eləməliyik ki, idmançılarımız tam ətraflı məlumat alsınlar. Heç bir qadağan olunmuş maddədən istifadə etməmişəm, öz gücümə güvənmişəm. Hindistandan qayıdandan sonra bu aşkarlandı, çox güman ki, orada yediyim meyvələr buna səbəbdir. Bütün idmançılara məsləhətim odur ki, profesional idmanda olmaq istəyirsinizsə, çox diqqətli olmalısınız. İdman qidaları və vitaminlərin, ekzotik meyvələrin tərkibində də doping ola bilər. Birinci kateqoriyaya aid olan psixostimulyatorlar əsasən insanda energetikanı yüksəldir, insanın özünə qarşı inamını artırır, həmçinin yorğunluq hissini də aradan qaldırmış olur və onu da qeyd edim ki, bütün bunlar ehtiyat enerjilərinin hesabına həyata keçirilir və bunun nəticəsində də müxtəlif orqanizmlər və onların sistemlərinin gərginləşməsi baş verir və sonda ehtiyat enerji də tükənmiş olur. İkinci kateqoriya olan narkotik vasitələr isə ağrı hissini sıxışdırır, yorğunluğun baş verməsini gecikdirir. Üçüncü kateqoriya olan anabolik steroidlər isə zülalların sintezini sürətləndirir, tezləşdirir, parçalanmasını isə azaldır. Və bütün bunlar əzərlərin inkişafına təkan verir. Eritrositlərin miqdarı artır, fiziki yürüşə qarşı orqanizmin adaptasiyasının sürətlənməsinə, bərpa proseslərinin yüksəlməsinə və bədənin kompozisiya tərkibinin yaxşılaşmasına səbəb olur. Dördüncü kateqoriya olan beta-blokiatorlar adrenalin və noradrenalin hormonlarının effektinin əksinə təsir göstərir, idmançını sakitləşdirir, fiziki yükə qarşı insan orqanizminin adaptasiyasını yüksəldir. Beşinci və son kateqoriya olan diuretik hormonlar və ya sidikqovcu vasitələr orqanizmdə olan suyu, duzu və digər kimyəvi maddələri uzaqlaşdırır və bunun nəticəsində bədən kütləsi azalmış olur. Əziz idmançılar, siz ümumi doping haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, təbii ki, bunu rəsmi saytdan, VADA-dan və yaxud da ki, Azərbaycanın rəsmi nümayəndəliyi olan AMADA-nın rəsmi saytından daha ətraflı şəkildə hər bir şeyi öyrənə bilərsiniz. Mən sizə doping barəsində sadəcə ən vacib məqamları danışıram. Bu vaxta qədər antidoping qayda pozuntularına 10 müddəa daxil idi. 2021-ci il yanvar ayının 1-dən isə buraya bir müddəa da daxil olunub. Həmin müddəalar bunlardır. 1. İdmançının nümunəsində qadağan olunmuş maddənin olması. 2. İdmançı tərəfindən qadağan olunmuş maddə və ya üsulun istifadə edilməsi. 3. Bildirişdən sonra əgər idmançı doping testi iştirakından imtina edirsə və ya yayınırsa və ya iştirak etməkdən boyun qaçırırsa,
Bunu deyəndə həmişə bu idmançımız yadıma düşür. 2015-ci ildə Türkiyənin İstanbul şəhərinə keçirilən Avropa çempionatında 5-ci yerə çıxdıma bıraxdı. Yəni döşəkdən çıxan kimi, yarış qutaran kimi məni yaxınlaşdılar doping təşkilatından Türkiyənin. Yəni analiz verməyə, yəni test eləmək üçün. Yəni bu antidoping haqqında bir sürü məlumatım olmağına görə, yəni buna məsuliyyət yanaşdım. Yayındım demək olar ki. Yəni məni çağırdılar, çağırdılar bir otağa. Mən də dedim ki, yəni sabah gələrəm, yəni analiz sabah verərəm. Yəni o da ki, razılaşdılar. Əslində isə onlar məni buraxmayıblar. Yəni onlar da yəni məni boş buraxdı. Mən də yayındım, məsuliyyətsiz elədim. Yəni ondan sonra üstündən bir ay keçəndən sonra 4 illik mən uzaqlaşdırdılar. Sabah üçün yəni getdim dedim ki, bəs dünən dedim bax sizə yəni sabah gələrəm. Yəni dedilər ki, ehtiyac yoxdur. Yəni mən də çox fərqinə varmamış. Yəni bu qədər yəni ciddi ola bilmək olar. Yəni çünki medalım yox idi. 5-ci yerə çıxmışdım. Heç bir şey istifadə eləmədən, heç bir şey qəbul eləmədən, yəni 4 illik mənə qərar çıxartdılar. 4-cü. İdmançının məkan məlumatlarının təmin edilməməsi və buraxılmış testlər. 5-ci. İdmançı və ya digər şəxs tərəfindən doping nəzarəti prosesinə qanunsuz müdaxilə. 6-cı. Qadağan edilmiş maddə və ya üsula sahiblik. 7-ci. İdmançı və ya digər şəxs tərəfindən qadağan edilmiş maddələrinin qanunsuz dövriyyəsi və ya qanunsuz dövriyyəsinə cəhd. 8-ci müddəyə idmançı və ya digər şəxs tərəfindən qadağan edilmiş maddənin və ya üsulun idmançıya tətbiqi və yaxud da ki, tətbiqinə cəhdi. 9-cu müddəyə idmançı və ya digər şəxs tərəfindən antidopik qayda pozuntusunda əlbirlik və yaxud da əlbirliyə cəhdi. 10-cu müddəyə idmançı və ya digər şəxslərlə qadağan edilmiş əməkdaşlıq. Və 2021-ci il yanvarın 1-dən qüvvəyə minəcək olan son 11-ci müddəyə idmançı və ya digər şəxslərə qarşı hədə qorxu. Bu son müddəyə aiddir. Antidopik qayda pozuntusu barədə məlumat verdiyi üçün təzyiqin göstərilməsi. Antidopik qayda pozuntusu barədə məlumat verdiyi üçün cəzalandırma. Bu həm fiziki, həm mənəvi cəzalandırma ola bilər. Antidopik qayda pozuntularının araşdırması zamanı saxta davranış hallarına görə 2 ildən 4 ilədək diskvalifikasiya müddəti tətbiq edilə bilər. İstəyirəm ki, bütün idmançılar yəni bu belə bir məsələlərdə yəni çox ciddi olsun. Çünki adi bir səhv, adi bir belə deyək də sadə bir şeydəndir. Yəni burada heç nə olmadan yəni sənin 4 ilin yəni belə geri düşə bilər. Yəni bunlara görə diqqət olmaq lazımdır. Yəni böyük bir dərs olmalıdır. Təsəvvürə gətirə bilməsiniz ki, yəni bir idmançı üçün 4 il nə qədər böyük bir vaxtdır.